Qarabağa gələn Rusiya sülh mərəmləri Azərbaycanın Xocalı aeroportu yaxınlığında Səhra Hospitalı qurublar. Biqaz xəbər verir ki, uçuş zolağının yaxınlığında qurulan hospitalda reanimasiya, diagnostika, cərrahiyyə və stomatoloji kabinetlər fəaliyyət göstərəcək. Rusiya Müdafiə Nazirliyi bildirib ki, xüsusi təyinatlı tibb heyəti sülh mərəmlər üçün tibbi dəstək verəcək və tanınmamış Dağlıq Qarabağ əhalisinə lazımı tibbi yardım göstərəcək. Ötən gün Qarabağa hərbi cərrahlar, anestezoloq, reanimatologlar, terapevtlər və epidemioloqlar daxil olmaqla 60-dan çox tibbi mütəxəssisin birinci hissəsi gəlib. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə ümumilikdə Şərq Hərbi Dairənin xüsusi təyinatlı tibbi heyətinin tərkibində 122 hərbiçi, 54 ədəd avtomobil və xüsusi texnika, 66 ton yük tanınmamış Dağlıq Qarabağa köçürüləcək.